Şirniyat. Bu nedir? Bu da kız için koyulurlar. Adetimizdi. Halvadır. Konfet, şirniyat. Çorap, kemeçti, sarışkadır. Hepsi var orada. Çıkarım için. Bu nedir? Kavajlar. Hardan bilirim, mətbəxə girirəm ki bileyim. Girəcəm da. Hə, pal-paltardır, Allah xeyir versin. Anı qıfılı, açar, anı açar. Bu da açarın tapın. Bu da ikinci sandıqdır. Bu da ikinci sandıq. Burada da şirniyatdır. Bu nədir? Bu iğnə. İğnə saplar. Sabun. Qayçı. Paltar. Qızıllara mı bəs? Qızıllar kədə. Qızıllar taxıb. Qızıllar taxıb. Çoraplara. Kim taxıb bunları? Qızıllar. Özü taxıb. Bu da bizim bəyimiz. Necəsən? Sağ olun, xoş gəlmiş. Adın nədir? Cəbrayıl. Cəbrayıl? Bəli. Neçə yaşın var? 21. Neçə? 21. 21. Musiqinin səsindən eşitmirəm. Qızımızın adı nədir? Çınarə. Çınarə. Çınarə ilə burada bax qapı qonşusuz da. Bəli, bəli. Necə görüşürdünüz? Nədə? Bax, görüş yerimizi mənə göstər, harada görüşürüz. Yox. Sizin belə, nə deyəcəksən ki, hey, görüşmədik. Yox, görüşmüşük, görüşmədik. Harada görüşürüz. Olsa bugün sənin yoldaşın olur, həyat yoldaşın olur. Dayqızın ata-anası heç nə deməz, nədir, dava salan olmaz. Burada harada görüşürüz. Boynuval görəm. Hə? Boynuvalarda görüşürüz. Burada, burada. Nə, bura, yox, buralarda görüşürüz. Uzaq yerdə görüşürüz. Ay, səni. Götürüb gedib de yuxarılara. Görüşlərdə sən də olmuşsan. Yox, yox. Bəs hardan bilirsin? Təxminən bilirəm də. Yaşın da, hə? Yox. Nəyindir? Qıza və sevgivi necə dedin? Başa. Qıza sevgivi necə dedin Çınarəyə? Yaxşı. Məktub yazdın, yoxsa kimsə yolladın? Yox, özünə. Məktub yazdın? Özünə. Özünə dedin, getdin yaxınlaşdı, qabağını kəsdin. Yox, bizə qabaq kəsmək olmadı. Bə necə dedin? Yaxşı, adam göndərmişdin. Adam göndərdin, dedin ki, mən səni sevirəm. Bəli, bəli. O da həmin adama dedi ki, mən də səni sevirəm. Bəli. Neçə vaxtdır tanışdınız? Bir il. Bir ildən sonra toy oldu. Bəli. Allah xoşbəxt eləsin. Salam, necəsən? Yaxşıyam. Təbrik edirik. Xoşbəxt olasan. Çınarə neçə yaşın var? 19. 19 yaşım var. Qırqızılları artıq taxıblar Çınarəyə. Xınası nə vaxt oldu xınan? Dünən xın oldu. Üzüklər, oyunbağı, sırğa. Allah xoşbəxt eləsin. Oğlan adı nə idi? Bəyna. Cəbrayıl. Cəbrayıl deyir ki, Çınarə ilə orada bir dənə dağ var, o dağın döşündə görüşürdük. Düzdür. Biz deyir. Bəs harada görüşürüz? Sən bilirsən, harada görüşürüz? Harada görüşürüz? Bacındır? Yox. Dayısı qızı, yoxsa birisi qızı? Birisi qızı. Burada yaşayırsan sən, yoxsa par... Yox, Qubada olaraq. Qubadan gəlmişsən. Onlar Qubada görüşürdülər, hə? Xəbərim var sənin. Allah xoşbəxt eləsin. Cəmi balaları, səmimiyyət, məhribançılıq, uzun ömür, xoşbəxtlik arzulayıram bala.
gəlincin əmsi bu. Allah mübarək eləsin. Bütün gələn qonaqlarımı da Allah balalarını xoşbəxt eləsin. Allah mübarək eləsin. Sizin kiçik oğlunuzdur. Allah saxlasın. Anam, bacım, kız gəlin. Əl ayağı düz gəlin. 7 oğul istərəm. Bircə dənə kız gəlin. Bunun da bir mənası var. Qız tərəf və oğlan tərəf yarışırlar. Lavaşın arasında duz səpilir. Yarışırlar. Daha çox kim qoparsa demək ki, gəlin həmin evə daha çox ruzi bərəkət aparacaq. Hamımız şadlığa gəlmişiz. Allah bu toyumuzu mübarək eləsin. Bu növəmin axırı Allah xeyirli eləsin. Şad, xoşbət yaşasınlar. Övladları olsun, qızlar olsun, oğlanlar olsun. Həmşə bizi görədiniz. Həmşə bizi yada salsın. Bizi yada salsın. Babam qardaşı yada salsın. Siz də xoş gəlmişsiniz. Sağ olun, amin. Başa düşsünlər. Ondan nə demək də Allah mübarək eləsin. Allah xoşbəxt eləsin. Allah mübarək eləsin. Fariz üçün olsun. Belə kimi bir qəşən gəlin Fariz üçün gətirsin. Allah xoşbəxt eləsin. Allah mübarək eləsin. Bütün gələn qonaqlarını da Allah balalarını xoşbəxt eləsin hamısını. Günün günün onların həyətində toy İşimizin sponsoru King Elektrikli Ev Aletləri markasıdır. King Elektrikli Ev Aletləri markası gəlinimizə qəşəng bir hədiyyə göndərib. Buradan şəhərin mərkəzinə qədər getmək biraz vaxt aparır. Elə bu kənddə heç bir yerə çıxmadan. Bax, bu fen vasitəsilə öz saçları qəşəng bir forma verərsən. Cəbrail də sənin hər dəfə görəndə... Hər dəfə görəndə hər gün bir daha aşıq olsun sənə. Buyur. Verilişimizin baş sponsoru Azərçaydı. Azərçay bu toyunda, Cək kəndində olan Cəbrailin toyunda çay işini öz üzərinə götürüb. Bax, bu çayları göndərib ki, burada da bu çayları dəmləsinlər, qonaqlara paylasınlar və hamısı nuşicanla içsinlər. Azərçay doğma çay. Çay, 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 min bir dərdin dərmanı, çay, çay, çay. Xoşbəxt olsun, yarı gəlmən olsun, oğullu qızda olsunlar, həyatda
hem istediğin kıymetlere çatsın. Amin. Amin. Kəndin adı Cək kəndidir. Kəndimizin adı kəndin ayrıca dili olduğu üçün Cək dilində kəndin mənası yer, məkan, ərazi deməkdir. Deməli Cək yer, məkan, ərazi deməkdir. Ərazi deməkdir. Həm də Cək kəndi Qudyal çayı, Qudyal çayı da buradan köçürdü. Qudyal çayın sahilində yerləşən Cək kəndi, yəni bizim Quba rayonunun etnik gruplarından olan bir kənddir. Təşəkkürümü bildirirəm ki, bax belə gözəl geyimlərlə ənənə boxçası verişin apartısı bəndəniz Leylanı bax belə qəşən geyimlərlə təmin edir. Belə isə başaçılarımız burada verilişimiz və xeyir işimizi qutardı. Növbəti xeyir işlərdə görüşmək ümidi ilə. Hələlik.